Salam uşaqlar. Mən bu gün dəriyimizə 6-cıdən olan 212-ci çalışmanı izah edəcəm. Deməli, gəlin bir nömrə tapşırığımıza baxaq. Bir nömrə tapşırığıqda deyir ki, "The cat nice here burada açmalıb bunu a piece of fish and then burada nəysə run eləməli, run away." Deməli uşaqlar, mən burada əm, hər ikisini də Past simple-la qoyacağam. Birincidə take olur, deyicə, took, took a piece of fish and then ıı, run olur past simple-da run ilə. Run, yəni uynalananda au, run away. Aha, 3-ə baxaq. 2-də uşaqlar, burada görürük ki, ven var ortada. Deməli, buranı qoyacağam mən past simple-da, bunu buranı qoyacağam past continuous-da. Olacaq nə? He was reading a newspaper when I come in. Am, 3-ə baxaq. 3-də deməli at 7 o'clock yesterday var. Ona görə mən bunu necə qoyuram? Past continuous-da. Qoymuşam is today I was getting up at 7 o'clock. 4-ə baxaq. 4-də də e, 50 minute to 10 var. Deməli mən bunu qoyacağam past simple-da. Qoymuşam the train started at 50 minus to 10. 5-ci cümləmizə baxaq. 5-ci cümləmizdə ə, heç bir zaman zərfimiz yoxdur. Onu biz tərcüməyə yönəlbaxacağıq. Ə birincisini deməli mən qoyacağam. Past simple da. Baxım görüm. Put elə olduğu kimi qalacaq. He put on his coat and cup open edəcəyəm bura. O birisinə də qolacaq nə? Vent. Vent out. 6-ya baxaq. 6 aziz time yesterday var. Mən bunu qoyacağam. Nədir? Bu hansı zamandır? Past continuousun zaman zərfidir. Olacaq nə? At this time yesterday I was sitting at the siyatə. Aha, 7-yə baxaq. 7-də də, də ə, heç bir zaman zərfimiz yoxdur. Biz bunu yerə tərcüməyə uyğun qoyacağıq. Mən bura deməli tərcüməyə uyğun qoyanda past imply yox yəni qoymuşam. Əm. Deməli, he oynala oynlan, demə, burada yazıq, biz bunu aynayacağıq. Bu past simpledır, aynən o olur. He come back to uh, attends on the 15 of January. Aha, 8-ə baxaq. 8-də baxım görüm. Aha, burada ven var. Ortada gəlir. Yenə biz nə demişik? Ven-dən olan cümlə, bu cümlə, yəni olacaq past simpledır. Bu cümlə olacaq past continuousdur. Mütləq şagla bunu yadda saxlayın. E, Burda olacaq nə? I saw him. Burada nə olar? I was going. Aha e, şaglar 9-a baxaq. 9-da as this time yesterday dey var. Yenə mən bunun hansı zaman zərfidir? Past continuousun zaman zərfidir. Past continuous düzəlir was və üstə gəl ing-dən düzəlir. Demə as this time yesterday we were having dinner. 10-cu cümləmizə baxaq. Onda baxım yenə when ortada gəlir. Deməli bu cümlə olacaq. Baxım bir də bu cümlə olacaq past simple, bu cümlə olacaq past continuous. Olacaq nə? He was writing eletə when I come in. 11-ci cümləmizə baxaq. 11-ci cümləmizdə yenə when var. Yenə burada olacaq nə? I was baxım I was making airport when I live olacaq left. Left the meeting. 12 12-yə baxaq uşaqlar. 12 baxın, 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 12-də yesterday var. Yesterday olduğuna görə mən bunu nə qoyacağam? Past simple-ın zaman zərfidir. Belə baxın ə, yesterday He wrote a letter to his friend. 13-cü cümləmizə baxaq. 13-cü cümləmizdə burada when gəlibuşaqlar. Onda bu cümlə olacaq past simple, bu cümlə olacaq past continuous. Aha, olacaq nə? Uh, when I looked at them they were smiling, smiling at me. 14-cü cümləmizə baxaq baxım 14-dən 14, 14 burdadır. Aha, burada at six o'clock yesterday var. At six o'clock yesterday past past continuous zaman zərfidir. E, bu da olacaq ki, past continuous-də what were you doing at six o'clock yesterday? 15-ci -cü cümləmizə baxaq. 15-ci -cü cümlədə half past eleven Başa, deməli mən bunu past simple-də qoyacağam. Çünki məntiqə uyğundur, o gəlir. Qo olacaq nə? Went. I went to bed at half past 11. 16. 16-da da at 9 o'clock. Burada da 7-də gəlib. Ona görə mən bunu damage zamanında qoyacağam. Yesterday the lesson was beginning at 9 o'clock. 17. 17-də baxım görüm when var, when olduğuna görə yenə bura olacaq past simple, o bir söz cümlə olacaq. Nə? Past continuous. Aha. Belə qoyaq 17. When somebody knocked at the door, she was answering with her husband. 18. 18-də yenə when var, bura olacaq past simple də qoymuşam. Deməli, when paid job job in the park in the morning he was washing his Walkman. Yine yani bu tam zamanı koydum. 19. 19'a when var. Bu olacak ne? Past simple. Uh, when the police took the thief to the car. I was going to the cinema to see the new Tom Cruise film. Aha, 20-ci cümləmizə baxaq. 20-ci cümldədə baxım görüm nə var uşaqlar. Aha, when var, ortada when var. bura past simple, bura past continuous. Olacaq nə? He was shaving when he h h şeyi ə, past simple-ı olacaq nə? Yəni dartıracağıq. He had h scream A şəkar bu qədər. Əgər videonu bəyəndinizsə, like və abunə olduğunuz üçün sağ olun.